İran Dövlət Telekanalının məlumatına görə İranda bir il əvvəl həbs olunmuş Amerikalı turistlərdən biri azadlığa buraxılıb. Press TV bildirir ki, 32 yaşlı Amerikalı Sarah Short Tehrandakı həbsxanadan bugün azad edilib. Ancaq İsveçrə səfirliyi bu məlumatı hələlik təsdiq etməyib. İran rəsmiləri Short və digər iki Amerikalı Shane Bauer və Josh Fatalı keçən ilin iyul ayında İraqın şimalından İran sərhədini keçməkdə günahlandıraraq həbs edib. Daha sonra İran rəsmiləri onları sərhəddi qeyri-qanuni keçməkdə və casusluqda ittiham etdilər. Turistlərin ailə üzvləri təkidlə bildirirlər ki, onlar casus deyil və sərhəddi təsadüfən keçiblər. İran bazar günü bəyan etmişdi ki, Short səhiyyə problemləri səbəbiylə 500 min dollar müqabilində zaminə buraxıla bilər.